Azərbaycan pambıqçılığı üzrə məhsuldarlığı bir neçə dəfə artıran yeni texnologiyalardan istifadə etməyə başlayıb. Bu, ölkənin pambıq istehsalı üzrə ildə 1 milyon tona bərabər tarixi rekordunu 2 dəfə az ərazidə təkrarlamasına imkan yarada bilər. Ölkədə pambıq istehsalı tarixən yalnız 1981-ci ildə 1 milyon tonu ötüb və onda hər hektardan 3,59 ton pambıq yığılıb. Həmin il Azərbaycanda 282 min hektar ərazidə pambıq əkilib. Qeyd edək ki, Azərbaycanın bu göstəricisi həmin illərdə ənənəvi üsulla pambıq istehsalı sahəsində dünya üzrə ən yüksək göstəricilərdən sayılırdı. Çünki dünya üzrə orta məhsuldarlıq göstəricisi 2 tonun ətrafında dəyişirdi. Amma hazırda Azərbaycanda hər hektardan 6 tondan artıq pambıq yığan fermerlər var və bu fakt yanvarın sonlarında Salyanda pambıqçılıq mövzusunda keçirilən Respublika müşavirəsində Kənd Təsərrüfatı Naziri İnam Kərimov tərəfindən açıqlanıb. Nazirin sözlərindən o da aydın olub ki, 2021-ci ilin quraqlıq keçməsinə baxmayaraq, əsasən ənənəvi üsulla pambıq becərən fermerlər məhsuldarlığı 3 tonun ətrafında qoruyub saxlaya biliblər ki, bu, orta dünya göstəricisidir. Pambıq sahələrindən qeyd etdiyim kimi orta hesabla 28,5 sentner məhsul yığılmışdır. Məhsuldarlıq əvvəlki illərə nisbətən az olsa da yüksək məhsuldarlıq göstəricisini qoruyub saxlayan və artıran rayonlarımız da az olmamışdır. Ağcabədi, Neftçala, Tərtər, Yevlax rayonlarında orta məhsuldarlıq 30 sentnerdən çox olubdur. Hazırda müşavirə keçirdiyimiz Salyan rayonunda isə pambıq üzrə orta məhsuldarlıq 36,9 sentner təşkil edib. Bu rayonlarda əldə olunan göstərici ümumi respublika göstəricilərindən yüksəkdir. Eyni zamanda aqrotexniki qulluq işlərinin düzgün təşkili nəticəsində respublika üzrə 1202 fermer təsərrüfatında hər hektardan orta hesabla 59 sentner, 210 fermer təsərrüfatında isə hər hektardan 60 sentnerdən çox pambıq məhsulu əldə edilib. Nazirin sözlərindən belə anlaşılır ki, iqlimin nisbətən daha əlverişli keçdiyi 2020-ci ildə məhsuldarlıq orta dünya göstəricisindən yüksək olub, təqribən 3,36 ton. Həm 2021-ci ildə, həm də 2020-ci ildə ölkədə pambıq əkinlərinin sahəsi 100 min hektarın ətrafında dəyişib. Bu sahənin inkişafı ilə bağlı dövlət proqramı qəbul edilmiş və icra edilmişdir. Fermerlərə verilən subsidiyaların miqdarı artırılmışdır və digər dəstək tədbirləri həyata keçirilmişdir ki, bu da fermerlərimizi bu sahəyə marağını daha da artırır. Və məhz bu tədbirlərin nəticəsidir ki, ötən 3 il ərzində bu sahədə məhsuldarlıq təqribən 2 dəfə artmışdır və son 3 ilin orta məhsuldarlığı 30 sentner üzərindədir. 2019-cu ildə ümumi istehsal 295 min ton, 2020-ci ildə 336,5 min ton təşkil etmişdir. Ötən pambıq ilində isə ümumi məhsul yığımı 287 min ton təşkil etmişdir. 2021-ci ildə Respublikanın 17 rayonunda 20 mindən çox istehsalçı tərəfindən 100 min hektarda pambıq əkilmişdir. Və ilin əvvəlindən başlayaraq fermerlərə deməli, müqavilə bağlanması, toxum, gübrə, pestisid və texnika ilə təminatın gücləndirilməsi sayəsində zəruri tədbirlər görülüb. Azərbaycanda pambıqçılığın tarixi göstərir ki, hər hektardan ildə 3 tona yaxın məhsuldarlıq göstəricisinə çatmaq heç də asan başa gəlməyib. Məsələn, 1940-cı ildə hər hektardan 0,82 ton pambıq yığılıb, aqrotexniki qulluğun inkişafı nəticəsində 1970-ci ildə bu göstərici 1,74 tona qaldırılıb. Sovet illərinin ən yüksək göstəricisi 1981-ci ilə təsadüf edir ki, onda hər hektardan 3,59 ton pambıq yığılıb. Müstəqillik illərində kolxoz savxozların dağılmasından sonra bu sahəyə diqqət azalıb və 2000-ci ildə hətta məhsuldarlıq 0,91 tona düşüb. Sonrakı illərdə məhsuldarlıq bir qədər qalxıb və 2012-ci ildə 1,95 ton olub, amma 2 tonluq həddi keçə bilməyib. 2017-ci ildə hətta 1,53 ton göstəricisinə düşüb.
Bu hədd yalnız 2019-cu ildə keçilib və həmin il hektardan 2,95 ton pambıq yığılıb. Məhsuldarlığın qalxması 2019-cu ildən başlayaraq ölkədə müasir üsullarla pambıq becərilməsi ilə bağlıdır. Bunların içərisində Çin üsulu ilə pambıq istehsalı xüsusilə önəmlidir. Bu üsul hər sahədə 2 dəfə artıq pambıq kolu əkməyə imkan yaradır. Əgər ənənəvi üsulla 1 hektar sahəyə 100 min pambıq toxumu əkilirdisə, yeni üsulla 200 min toxum əkilir, cərgələr arası məsafə 90 sm-ə qədər azaldılır. Sahələrdən 7-8 tona qədər məhsul götürmək mümkün olur. Amma bu üsulla pambıq əkmək üçün xüsusi avadanlığa ehtiyac var. Çində istehsal edilən bu avadanlıq eyni vaxtda 5 müxtəlif işi görür. Əvvəlcə, torpaq xüsusi texnologiya ilə işlənir. Səpinə hazır olan sahənin üzərinə polietilen plyonka sərilir, üzərində toxumlar üçün deşiklər açılır. Plyonka torpağın temperaturunun qalxmasına səbəb olur, nəticədə erkən əkin üçün şərait yaranır. Suvarmada damcı üsulundan istifadə edilir ki, bu da suya 5 dəfə qənaət etməyə imkan yaradır. Plyonka alaq otlarının da çıxmasına imkan vermir, yəni torpaqda kultivasiya işlərinə ehtiyac qalmır və fermerlərin xərcləri azalır. Bu üsul Qazaxıstanda tətbiq edilib və ilk ilin nəticələri növbəti ildə fermerlərin pambıq əkməyə marağını dəfələrlə artırıb. Bu, öz yerində, amma Azərbaycanda fermerlərin pambıq əkinlərinə marağını artıran əlavə bir səbəb də var. 2022-ci ildən dövlətin pambıqçılıq sahəsinə artan diqqəti hesabına fermerlər daha çox gəlir əldə edəcəklər. Ötən il Aqrar Subsidiya Şurası tərəfindən pambıqçılıq sahəsində subsidiyanın tam məhsul subsidiyasına keçirilməsi barədə qərar qəbul edilmişdir. Artıq fermerlərimiz sadəcə bəyan etməklə, bu da bir fermerlərimiz üçün öhdəliyi olaraq qalır ki, onlar bütün əkinlərini bəyan etməlidirlər və bəyan etməklə hər ton pambığa görə dövlətimiz tərəfindən 170 manat məhsul subsidiyası ödəniləcəkdir və fermerlər bu prosesdə elektron kənd təsərrüfatı sistemində qeydiyyatdan keçməlidirlər. Fermerlərimizi maraqlandıran əsas məsələlərdən biri də pambığın alış qiymətidir. Bildiyimiz kimi, ötən il avqust ayında pambıqçılıq sahəsində fəaliyyət göstərən şirkətlər bir araya gələrək pambığın alış qiymətini 50 manat artırmaq qərarına gəlmişlər və artıq bu deməli mövsümdə 700 manat alış qiyməti olmuşdur. Bundan əvvəl pambığın hər hektarı üçün 220 manat subsidiya verilirdi. İndi orta məhsuldarlıq 3 tondan götürüldükdə hər hektara düşən subsidiya 540 manat olacaq. Subsidiyaların hazır məhsula görə verilməsi isə fermerləri daha çox səy göstərib, daha çox məhsul yığmağa stimullaşdıracaq. Yəni, hektardan 6 ton pambıq götürən sahibkara təkcə subsidiya şəklində 1080 manat vəsait ödənəcək. İnam Kərimovun dediyindən belə çıxır ki, 1 hektardan 6 ton məhsul yığmış fermer məhsul üçün 4500 manat götürəcək. Yəni, hər hektardan toplam gəlir 5580 manat olacaq. Kənd Təsərrüfatı Nazirliyi ilə birgə məsləhətləşmələr nəticəsində şirkətlər növbəti il üçün, növbəti mövsüm üçün, 2022-ci il mövsüm üçün qərara gəlmişlər ki, pambığın alış qiymətini daha 50 manat bugünkü günə qərar belədir ki, daha 50 manat artırsınlar. Amma bizim təkidimiz ondan ibarət olmuşdur ki, biz burada deməli, bununla kifayətlənə bilmərik. Ona görə hal-hazır ki, bugünkü şirkətlərin qərarına görə alış qiyməti 750 manat olması qərar qəbul edilmişdir. Amma biz şirkətlərlə razılığa gəlmişik ki, alış qiymətinə avqust ayında bir də baxaq. Azərbaycanın pambıq əkən rayonlarında hər aliyə 3-4 hektar düşdüyü nəzərə alınarsa, orta hesabla hər aliyənin pambıqdan gəlirləri 16.000-23.000 arasında dəyişə bilər ki, bu, aliyə ölkə səviyyəsində yetərincə imkanlı sayılan dolanışıq imkanı yaradır. Bu baş verərsə, Aran rayonlarından şəhərdən kəndə miqrasiya azalar. Bu cür proqressiv üsulların tətbiqi həm də Azərbaycanda torpaqların böyüdülməsi siyasətindən qaçmağa imkan verəcək. Və bu da kəndliyə heç bir əlavə torpaq islahatı olmadan öz pay torpağında əkib becərməyi davam etməsini şərtləndirər.